son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Xalqımızın birliği bizə imkan verəcək ki, işğaldan azad edilmiş torpaqlara yenidən həyat qaytaraq. Qarabağ yenidən doğulacaq, canlanacaq, dirçələcək. Qarabağ əsl cənnət məkanına çevriləcək. Yeni sabah.az xəbər verir ki, bu fikirlər Prezident İlham Əliyevin Twitter hesabındakı paylaşımında yer alıb. Döyüş meydanında qazanılmış qələbələr siyasi müstəvidə də qələbənin qazanılmasını şərtləndirdi. Biz tarixi qələbəmizi hüquq və siyasi müstəvidə daha da möhkəmləndirəcəyik. Qələbə bizim hərbçilərimizin peşəkarlığı, qəhrəmanlığı hesabına qazanılıb. Onlar torpağımızı düşməndən qarış-qarış azad edib. Bu zəfəri xalqımıza nəsib ediblər. Bu bizim hər birimizin həyatında xoşbəxt anlarıdır. İkinci Qarabağ müharibəsi tarixdə Azərbaycan şanlı qələbəsi kimi qalacaq. Qələbənin qazanılmasında bütün xalqımız birlik, həmrəylik göstərdi, deyə İlham Əliyev vurğulayıb. Rusiya Prezidenti Vladimir Putin ve Kazakistan Prezidenti Kasım-Jomart Tokayev arasında telefon danışığı baş tutub. Redaktor.az'ın məlumatına görə tərəflər telefon danışığı zamanı Dağlıq Qarabağdakı vəziyyətin tənzimlənməsini müzakirə ediblər. Kazakistan Prezidenti Rusiyanın Dağlıq Qarabağ münaqişəsi zonasında ateşi və hərbi əməliyyatları dayandırmaq səylərinin effektivliyini qeyd edib. Qeyd edilir ki, hər iki tərəf noyabrın 9-u əldə olunan tədbirlər kompleksini yüksək qiymətləndirib. Dağlıq Qarabağdakı separatçıların lideri Arayik Artunyan bütün erməni xalqını satqın adlandırıb. Publika.az xəbər verir ki, bu barədə Artunyan özünün Facebook səhifəsində canlı yayım zamanı deyib. Əgər kimsə satqınlıqla ittiham olunmalıdırsa, o zaman bütün erməni xalqını satqınlıqla ittiham etmək olar. Torpağı kim satdı? Biz bunu xalqımızla birlikdə etdik, xəyanət etdik, hamımız bir yerdə etdik, deyə Artunyan bildirib. Təkcə Ağdam rayonu 1-ci Qarabağ müharibəsində 6500 şəhid verib. Yeni sabah.az xəbər verir ki, bunu əslən Ağdamlı olan tanınmış xanəndə xalq artisti Aygün Bayramova son günlər sosial şəbəkələrdə bir çox istifadəçilər tərəfindən səsləndirilən Ağdam bez kraska alınacaq sözlərinə münasibət bildirərkən deyib. Mən bununla bağlı dəfələrlə fikrimi bildirmişəm ki, ayıbdır, yığışdırın özünüzü. Təkcə Ağdam rayonu 1-ci Qarabağ müharibəsində 6000 şəhid verib. Hansı kraskadan danışırsınız? Bəsdirin, yetər artıq, deyə o əlavə edib. Mozambikdə son vaxtlar mülki vətəndaşlara edilən hücumlar barədə məlumatlar İslamcı terrorizm beynəlxalq ictimaiyyət üçün yaratdığı təhlükəni göstərir. Axar az xəbər verir ki, bunu Fransa Prezidenti Emmanuel Macron Twitter səhifəsində yazıb. Mozambikdə 50-dən çox insanın başı kəsildi, qadınlar qaçırıldı, kəndlər talan edildi, yandırıldı, barbarlar terror yaymaq üçün sülh dinindən istifadə edir. İslamcı terrorizm beynəlxalq cavab tələb edən bir təhdiddir, Macron bildirib. Artıq öz doğma yurd yuvalarından qaçqın düşmüş bütün vətəndaşlarımız azad olunmuş torpaqlarına geri dönəcəklər və həmin ərazilərdə üç rəngli bayrağımız dalğalanacaq. Azərbaycanın qanunları icra ediləcək, milli valyutamız dövrəyə buraxılacaq və bu bir mənalıdır. Redaktor.az xəbər verir ki, bunun müsahibəsində Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Hərbi Məsələlər Şöbəsinin müdürü Məhərrəm Əliyev deyib. General Polkovnikin sözlərinə görə hər kəs bilməlidir ki, artıq Qarabağımıza heç bir status verilmir. Əvvəllər olduğu kimi Dağlıq Qarabağ Muxtar Vilayəti adlı ərazi adı yoxdur, tamamilə suquta uğrayıb. Bütöv bir Qarabağ var ki, o da digər rayonlarımız kimi Azərbaycanın tərkibində olan ayrılmaz ərazimizdir. Ona görə də bəzi sosial şəbəkə istifadəçilərindən əsassız, qeyri-dəqiq məlumatlarla, heç bir hərbi siyasi bilgilərə sahib olmadan müxtəlif yanlış məlumatları ictimailəşdirmələrini doğru hesab etmirəm. Fikrimcə, bu kimi addımlar həmin internet qəhrəmanlarının Azərbaycan ordusuna, şəhidlərinə və bütünlükdə Azərbaycanımıza qarşı hörmətsizliyidir.
Rusiyanın müdafiə naziri Sergey Şoygu və Türkiyəli həmkarı Hulusi Akar Qarabağda atəşkəsə nəzarət etmək üçün ortaq mərkəzin yaradılması barədə memorandum imzalayıb. Deyə Novosti bu barədə Rusiya müdafiə nazirliyinə istinadən məlumat verib. Rusiyanın müdafiə naziri Sergey Şoygu qeyd edib ki, Rusiya, Azərbaycan və Ermənistan liderləri arasında əldə olunmuş razılıqlar və Rusiya sülh məramlarının yeridilməsi qan tökülməsini dayandırmağa və dinç həyata qayıtmaq üçün şərait yaratmağa imkan verir. Rusiya sülh məramlarının iştirakı böhran regionunda sabitliyi təmin edəcək, qaçqınların axını dayandıracaq, onların yaşayış yerlərinə qayıtmasına şərait yaradacaq. Ortaq monitoring mərkəzinin yaradılması qərarı tərəflərin döyüş əməliyyatlarının dayandırılması rejiminə riayət etməsinə etibarlı nəzarət etməyə imkan verəcək və uzun müddət davam edən münaqişənin həlli üçün möhkəm bir zəmin yaradacaq, deyə Sergey Şoygu bildirib. Azərbaycan akademikləri, professorları, elmlər doktorları, şairləri, yazıçıları, ziyalıları. Müharibə başlayandan bu günə susurdum. İndi susmaq fikrim yoxdur. 44 gün davam edən Böyük Vətən müharibəsinin sizə heç mi aidiyyatı yoxdur? Niyə bu günlər ərzində sustunuz? Heç olmasa gündə 5 dəfə cənab prezident dediyiniz şəxsdən niyə nümunə götürmədiniz? Xalqı demirəm, heç olmasa ondan da utanmırsınız mı? Axı bu xalqın hesabına uzun illərdir geninə boluna şeylənən siz olubsunuz. Bu ağır günlərdə hamınız bütün günü bizi söyən, aşağılayan erməni və onların pulları ilə hürən Rus ictimai siyasi xadimlərinə cavab verdiniz. Prezidenti, xalqı kənara qoyuram. Bu xalqa heç bir aidiyyatı olmayan Maksim Şevçenkonun hər gün bizi müdafiə etdiyini, bizi təhqir edənlərə cavab verməsini də görmədinizmi? Bu gündə sizə kimsə göstərişmi verməli idi? Bu xalqın, dövlətin bundan ağır günü olacaqdı mı? Nə vaxt bu xalqa biraz da olsa aidiyyatınız olduğunu görəcəyik. Rusiyadan orden medal alan ictimai, siyasi, dövlət xadimləri, Rusiya Dövlət Duması sədrinin muavini, tərbiyəsiz Talstoyun Azərbaycanı aşağılaması, təhqir etməsi sizə heç mi təsir etmədi? Özünə türkçü deyib, Türk mərkəzinə rəhbərlik edən akademik erməni dığası Aram Qabriyelyanın bütün dünya türklərinin ən təhqir edici formada aşağılaması sizə heç təsir etmədimi? Heç olmasa Talış balası Fuad Cəlilovun türkü müdafiəsinə qalxmasından nümunə götürür. Ermənistan baş naziri Nikol Paşinyanın Şuşa şəhərinin Azərbaycana təslim olması ilə əlaqədar vəziyyətlə bağlı açıqlaması orduya lağ etməkdir. Pravda.az xəbər verir ki, bunu erməni hərbi qüvvələrinin təqaüddə olan generalı Vitali Balasanyan deyib. Şuşanın Qacik Sarıkuyan səbəbi ilə itirildiyini elan etmək ordunu ələ salmaq deməkdir. İrəvanlı iş adamının Şuşanın müdafiəsinə gəlməsi lazım olduğunu söyləmək əxlaqsızlıqdır. Şuşanı könüllülər yox, ordu müdafiə etməli idi. Balasanyan qeyd edib. Müharibənin başlamasından sonrakı gün Qarabağa könüllü olaraq yollandım və əlimdən gələn yardımı göstərdim. Bir neçə gün orduda, daha sonra prezidentin yanında müşavir kimi. Baku WS Oxaza istinadən xəbər verir ki, bu sözləri Ermənistan keçmiş müdafiə naziri Seyran Ohanyan deyib. Şada və onun yaxınlığında imkanların daxilində könüllü dəstələrin təşkilinə və həmin dəstələrin ordu ilə qarşılıqlı əlaqəsinə yardım etdim. Şadakı əməliyyata rəhbərlik etməyimlə bağlı məlumatı təkzib etmək istəyirəm. Həmçinin şəhərin xəyanət nəticəsində verilməsi fikrini də təkzib etmək istəyirəm. Bu belə deyil, deyə Ohanyan bildirib. O qeyd edib ki, 6-7 noyabrda hücumlar və əks hücumlar davam edib. Ohanyanın sözlərinə görə erməni dəstələri azərbaycanlıların əhəmiyyətli say üstünlüyü şəraitində vuruşub. Ohanyanın özünün də komandirlə birlikdə olduğu Şuşadakı idarəetmə məntəqəsində 10 saat mühasirədə qaldıqdan sonra köçürülüb. Şuşanın süqutunun səbəblərindən biri düşmənin say üstünlüyü oldu. Azərbaycanlılar ətrafdakı meşələrin hesabına dolayı yolla şəhərə girə bildilər. Bundan sonra da döyüşlər davam etdi. Ancaq say üstünlüyü və havadakı üstünlük həlledici oldu, deyə Ohanyan bildirib. Müəyyən bölmələrin hələ də Şuşanın kənarında olduğu barədə məlumatlara gəlincə, Ohanyan bunu yalnız şayə səviyyəsində bildiyini qeyd edib. Hərbçilərin qəhrəmancasına vuruşmasına baxmayaraq, erməni tərəfi yenə də məğlub oldu. Məğlubiyyətdə sadəcə ordu deyil, həm də hərbi siyasi rəhbərliyi günahkardır. Xalq mövcud hakimiyyətin bunun üçün hansı məsuliyyət daşıdığını qərar verməlidir, deyə keçmiş müdafiə naziri bildirib.